Niyə yazmayırsan, soran oxucum? Bugün həqiqətdən yaza bilmirəm. Kütləşib qələmim, oxumun ucu, sözdəki qüdrətdən yaza bilmirəm. Başımın başçısı başsız olanda, alimin çöllərdə işsiz qalanda, millət yaşayanda böhtan, yalanda, haqdan, ədalətdən yaza bilmirəm. Gözəllər sevgini pula satanda, yarı yolda qoyub atanda, kaftarla sevişib boşa yatanda, eşqdən, məhəbbətdən yaza bilmirəm. Dost tama salanda dostun malına, pis gündə güləndə dostun halına, baxanda mən belə gönü qalına, dosta sədaqətdən yaza bilmirəm. Naxələf çıxanda oğullar, qızlar, ana ürəyindən qara qansızlar, oğul qız böyüdüb ölən yalqızlar. Görürsən, səadətdən yaza bilmirəm. Dərdər məkanıyam, uzağıyam mən. Hər kəlmə sözündən hey süzülür qəm, şairi nadanı möhtac eləyən gözəl təbiətdən yaza bilmirəm. Yüz bazar açılıb, tində, döngədə, qız gəlin dilənir gündə, kölgədə, dilənçi yarışı gedən ölkədə, mən milli qeyrətdən yaza bilmirəm. Bülbülə verəndə qarğa nəsihət, qulaqlar salanda şeirdən söhbət, ayı musiqiyə verəndə qiymət, mən incə sənətdən yaza bilmirəm. Niyə yazmayıram? Sormayın məndən. Qəm kədər görünmür baxanda gendən. Neynəyim? Mən belə ömürdən, gündən, dərd dolu həyatdan yaza bilmirəm. Dərd dolu həyatdan yaza bilmirəm.